Bugün biz donorluqdan danışacağız. Daha doğrusu insan orqan ve toxumalarının donorluğu ve transplantasiyası haqqında məlumatlarımız olacaq sizə. Ümumilikdə bu yani bu mövzu ilə bağlı hüquqi olan şəxslər, həmçinin vəzifələrimiz nədən ibarətdir? Təbii ki, qonağımızla birgə bu suallara cavab almağa çalışacağıq. Qonağımız isə tibb üzrə fəlsəfə doktoru, ümumi cərrah, cərrah transplantoloq, Mərkəzi Gömrük Hospitalının cərrahiyyə və orqan transplantasiyası şöbəsinin müdiri doktor Mircəlal Kazımidir. Mircəlal bəy, salamlayırıq sizi. Hoş gəlmisiniz studiyamıza. Necəsiniz? Biz yaxşıyıq. Necə ki ürəyimiz döyünür və özümüzü sağlam hissedirik isə daha yaxşı hissedirik özümüzü. Və hər zaman sağlam olaq deyək, sağlam bədəndə həmçində sağlam ruh olaq. Eyni şey. Amma sağlam deyiliksə, bu zaman orqan köçürməsinə ehtiyacımız olur hər birimizin. Amma ümumilikdə gəlin birinci o anlayışa başlayaq ki, yəni nəzər salaq ki, insan orqan və toxumalarının transplantasiyası daha doğrusu nə deməkdir? Köçürülməsi və transplantasiyası. Əslində, belə deyim sizə, bu mövzu illərdir, yarandığı gündən bu günə qədər, hər nə qədər inkişaf eləmiş olsa da, öz aktuallığını hələ də qoruyub saxlamaqdadır. Çünki insanların var olduğu müddət ərzində, yaşından asılı olmayaraq, hər hansı bir xəstəlik olmasına baxmayaraq, insanlar yaşamaq üçün mübarizə aparırlar. Bəli. Və yaşamaq istəyirlər. Bu yaşından asılı olmayaraq, mən məsələn cərrah olaraq, həkim olaraq uzun illərdir həkimi təcrübəm var. Bu təcrübədə yaşından asılı olmayaraq insanların yaşama hissini, yaşama istəyini nə qədər güclü olduğunun şahidi oluruq. Eyni zamanda orqan çatışmazlığına əziyyət çəkən xəstələr. Ümumiyyətlə orqan transplantasiyası nədir, kimlərə icra olunur? Məsələn, burasından ki, orqan transplantasiyası dediyimiz zaman, yəni orqan nəqli, orqan köçürülməsi anlamına gəlir. Öz fəaliyyətini, funksiyasını itirmiş, hər hansı bir şəkildə zədələnməyə məruz qalmış orqanların yeni orqanlarla əvəz edilməsi. Yəni, məsələn, qaraciyər köçürülməsi, icra olunması ehtiyac olduğu zaman, yəni qaraciyərimizin artıq sıradan çıxmış olması lazımdır, böyrəklərimizin, gözün buynuz qışası, ürək, ağciyər və s. digər orqanlar sıradan çıxdığı zaman bu orqanların dəyişdirilməsi, yəni yeni orqan köçürülməsi orqan transplantasiyasıdır. Orqan transplantasiyası bizim ölkəmizdə artıq çox fəxir və qürur sizə, mən bunu hər zaman, hər ilk fürsətdə qeyd eləməyə çalışıram ki, 1971-72-ci illərdə böyrək transplantasiyası, yəni böyrək köçürülməsi əməliyyatları ilə başlamışdı. Bu iki tərəfli qürur hissilə deyiləsi bir şeydir. Çünki hal-hazırda qonşu Türkiyə, İran kimi orqan transplantasiyası inkişaf eləmiş ölkələrdən də əvvəl bizim respublikamızda Postsovet SSR məkanında Azərbaycan Respublikasında ilk dəfə böyrək köçürülməsi uğurlu bir şəkildə akademik Cavadzadə tərəfindən icra olunmuşdu. Amma uzun bir fasilə yarandı. Müəyyən və qeyri-müəyyən səbəblərdən bu iş dayandı. Ən nəhayətində müstəqilliyi qazandıqdan sonra ölkəmiz hər sahədə inkişaf elədiyi kimi təbabət sahəsində inkişaf eləməyə başladı və dövlətin dəstəyi ilə, o insanlardan biri də mən oldum, dövlətin dəstəyi ilə bizlər xarici dövlətlərə təhsil üçün göndərildik və nəticə itibarilə təhsilimizi alıb geri döndükdən sonra Azərbaycan Respublikası və Cənubi Qafqazda ilk dəfə olaraq yenə də bizim respublikamızda canlıdan canlıya qaraciyər transplantasiyası əməliyyatı ilə 12 dekabr 2008-ci ildə bu işə başladıq. Yəni 2008-ci ildə bu günə qədər artıq respublikamızda bizim tərəfimizdən 1500-ə yaxın insan üzərində orqan transplantasiya əməliyyatı icra olunub və həmin tarixi mən heç bir təvazökarlıq hissi olmadan təvazökarlıqdan uzaq olaraq da Azərbaycan Respublikasının transplantologiyanın, transplantasiya elminin intibah dövrü kimi adlandırıram. Çünki bu tarixdən etibarən artıq bu işlər başladı və bizim tərəfimizdən yanımızda müəyyən həkimlərimiz bizimlə fəaliyyət göstərdi və bu işi onlara öyrətdik və artıq ölkəmizdə də bir neçə mərkəzdə orqan transplantasiya əməliyyatlarına başlamaq artıq niyyətləri də yaranıb. Bu gözəl bir şeydir, çünki ölkəmizdə bu insanların orqan transplantasiyasına ehtiyacı olan insanlarımızın sayı tək bizdədir, bütün dünyada artmaqdadır. Amma təəssüflər olsun ki, biz yalnız və yalnız canlı qohum donorlardan istifadə edərək orqan transplantasiya əməliyyatını icra edirik. Bu nə deməkdir? Bu o deməkdir ki, xəstə öz qohum donoru ilə bizə müraciət edir. Təbii ki, tibbi müayinələrdən sonra donorun uyğunluğuna qərar verdikdən sonra orqan köçürülməsi əməliyyatını icra edirik. Bu minvalla biraz ironik səslənmiş olsa da, mən hər zaman qaraciyər və böyrək çatışmazlığından əziyyət çəkən xəstələri nisbətən şanslı xəstə adlandırıram. Çünki qaraciyər və böyrək çatışmazlığından əziyyət çəkən xəstələrin ən azından canlı donor
tapa bilmə şansı var. Digər orqanların, məsələn, ürəkdir, ağciyərdir, mədəaltı vəzidir və s. son günlərdə aktual olan bütün dünyada ətrafların, yəni qolların, ayaqların, üzün transplantasiyası kimi, eyni zamanda gözün buynuz qişası transplantasiya əməliyyatını icra etmək üçün mütləq bir şəkildə meyid orqanlarına ehtiyacımız var. Meyid orqanları olmadığı üçün o insanlar sözün əsl mənasında dünyasını dəyişib gedirlər. Hər hansı bir tibbi müalicə ala bilmədən, həyata qayıda bilmədən. Amma qaraciyər və böyrək çatışmazlığından əziyyət çəkən xəstələr canlı donorlar, donorlarla yaxınlaşıb hal-hazırda əməliyyatlarını bizim tərəfimizdən icra edərək əməliyyatlarını oluna bilirlər. Əslində orqan transplantasiyası bilirsiniz, təbabətin biraz spesifik sahəsidir. Məsələn, ən azından bunu qeyd edeyim ki sizə, tutalım ki, mədə əməliyyatları, öt kisəsi, ürək, ətraflar və s. əməliyyatlar üçün xüsusi bir qanun yoxdur ölkələrdə. Amma dünyada hüquqi dövlətlərin hamısında orqan transplantasiyası haqqında qanun var. Bu özü onu göstərir ki, transplantasiya elmi, transplantologiya xüsusi bir tibbin sahəsidir. Bu sahə çək özündə təbabəti deyil, həm deyil, onunla yanaşı hüquqi aspektləri, digər tərəfdən psixoloji məqamları da özündə ihtiva edən bir şeydir. Ona görə də bizim də ölkəmizdə, dünyavi ölkələrdə olduğu kimi insan orqan və toxumaların transplantasiya haqqında qanunumuz var və biz bugünə qədər də bu qanun əsasında öz fəaliyyətimizi davam elətdirirdik. Ölkəmizdə var olan qanun 1999-cu ildə ümumilli lider Heydər Əliyevin imzası ilə imzalanan bir qanun var idi. Həmin qanun çərçivəsində demək olar ki, orqan transplantasiyasının bütün problemlər öz əksini tapırdı. Lakin o qanun 1999-cu ildə imzalanmışdı. Biz ölkəmizdə 2008-ci ildə orqan transplantasiyası əməliyyatlarına başladıq və bu müddət ərzində çatışmazlıqlar, müəyyən problemlər və eyni zamanda təbabətin inkişafının gətirdiyi yeniliklər bu qanunun dəyişikliyə getməsini günün tələbi kimi ortaya qoydu və keçən il Milli Məclis tərəfindən keçən il əvvəl mən də işçi qrupun tərkibində idim. Milli Məclis tərəfindən yeni qanun dəyişikliyə məruz qalaraq yeni qanun hazırlandı. Cənab Prezident tərəfindən keçən ilin sonunda dekabr ayında imzalandı və 22-ci ilin yanvar ayından qüvvəyə minəcək şəkildə öz əksini qanun tapdı. Hal-hazırda isə bu qanundan əmələ gələn müəyyən müddəalar var ki, bunlar artıq Səhiyyə Nazirliyi tərəfindən artıq bunlarda yeni dəyişikliklər olacaq, yeni təlimatlar ortaya çıxacaq və 2022-ci ilin yanvar ayından bu qanun qüvvəyə minəcək. Düşünürəm ki, bu qanundan sözün əsl mənasında faydalanaraq orqan donoru olmayan xəstələrimiz, eyni zamanda canlı donor olmayan xəstələrimiz bu qanunun öz faydasını tapacaq və meyid orqanlarını istifadə edərək orqan transplantasiya əməliyyatları icra olunaraq öz sağlamlıqlarına qovuşa biləcəklər. Aha. Və çox maraqlı məqamları vurguladınız, amma bir məqamı dediniz ki, məsələn, canlı şəkildə orqan verə bilən böyrək və ciyərlə bağlıdır. Qaraciyər. Amma qaraciyərlə bağlıdır və amma belə, yəni əslində biz o canlı olan bir şəxsin digər orqanları verməməsini əslində haqsız da hesab edə bilməli. Çünki yəni nə dərəcədə əziz olsun ki, insana bir gözünü verəsən, nə qədər əziz olsun ki, ciyərini kəsəsən. Belə deyim sizə, bu qanuna görə hansı orqanlar canlı donordan verilə bilər? Cüt orqanların biri və yaxud da ki, bölünə bilən orqanın bir hissəsi. Bu da qaraciyər və böyrəklərdir hal-hazırda. Yəni bizim yaradılış tərəfindən, Allah Taala tərəfindən biz iki böyrəklə yaranmışıq və xəstənin canlı qohum donoru bir böyrəyini öz qohumuna və ciyər özünü bərpa edirmi? Edə bilir. Bir donor donor bir böyrəyini hədiyyə etdikdən sonra digər yerdə qalan böyrək orqanizmin bütün funksiyasını kompensator olaraq öz üzərinə götürür. Qaraciyərdə həmçinin qaraciyərin təqribən yarısına yaxın hissəsi götürülür. Qalan hissənin hesabına qaraciyər həcmcə özünü maksimum ay yarım müddət ərzinə bərpa edib gəlir. Amma burada belə bir şey var, yanlış anlaşılma olmasın deyə bunu qeyd eləmək istəyirəm. Məsələn, xəstəmizin hər hansı qohumu mən böyrəyin birini və yaxud da qaraciyərin bir hissəsini verərək donor olmaq istəyirəm dedikdə bu işin təqribən 20-25%-dir. Bundan sonraki mərhələ onun müayinələr olacaq, qan analizləri aparılır, qan analizləri normal çıxarsa, təmiz çıxarsa, kompüter tomoqrafiyası ölçülür, ən nəhayətində qanın genetik səviyyədə laxtalanması, böyrək transplantasiyası üçün isə toxuma uyğunluğu tipləməsi aparılır. Bütün bu müayinələrin nəticəsində hər hansı bir problem çıxmazsa və tibbi olaraq donor orqanı xəstə üçün uyğun olacaqsa, o zaman əməliyyata qərar verilir. Bir də canlı donorlardan əməliyyatın əsas
fəlsəfəsi ondan ibarətdir ki, canlı donora zərər vurmamaq. Nə üçün? Doğru qeyd elədiniz. Təsəvvürə gətirin ki, hər hansı bir canlı donor, yəni böyrəyin birini, qaraciyərin bir hissəsini verən şəxs praktik olaraq sağlam insandır. Yəni hər hansı bir tibbi ehtiyacı olmadan, hər hansı bir xəstəlik olmadan insan əməliyyata gedir və elə bir əməliyyatdır, bu ciddi bir əməliyyatdır, böyük bir əməliyyatdır, orqanın birini və ya bir hissəsinin alınması əməliyyatıdır. Və həmçinin insan orada psixoloji özü hazır olmalıdır ki, onu versin. Təbii ki, bizim müayinə planları içərisində, donorların psixoloq müayinəsi də var. Yəni onların əməliyyata qərar verməsi anında, psixoloq həkim tərəfindən də müayinə olunurlar. Onların psixoloji cəhətdən tam sağlam olduğuna qərar verildikdən sonra da əməliyyatlarının razılığı verilir. Və bir dinləyicimiz yazıb bizə, doktor istəyirəm onu səsləndirim, yəni düşünürəm ki sizə də maraqlı olacaq. 25-20 bizə soruşur ki, qonağınızı salamlayıram. Bir neçə il bundan öncə dostumun qardaşı üçün birinci qrup müsbət böyrək lazım idi. Mən razılaşıb getdi, həkim isə bizimlə razılaşmadı ki, eyni soyaddan deyilsiz deyə köçürmə alınmayacaq. Və dostumun qardaşı da bir müddətdən sonra böyrək çaşmazlığından rəhmətə getdi. Həkimin verdiyi qərar nə dərəcədə doğrudur? Təbii ki, burada bir neçə məqam var. Əslində, bizim transplant edədiyimiz xəstələrimiz canlı qohum donorlu xəstələrdir. Yəni, xəstəyə xəstənin hüquqi cəhətdən qohum olan donoru verir. Bu mütləqdirmi, qohum olması? Burada bilirsiniz, nədir? Bütün dünyada olduğu kimi, Azərbaycan Respublikasında orqan transplantasiya əməliyyatlarına çox həssaslıqla yanaşırıq. Tez-tez müəyyən media qrupları tərəfindən, istər xaricdə, istər daxildə, qara transplantasiya, orqan ticarəti və s. kimi məqamlar tez-tez qarşımıza çıxır. Bizim qanunvericiliyə görə, dünyavi dövlət olduğumuza görə, insan orqanlarının alış-verişi qanun tərəfindən qadağanılır və cinayət məcəlləsi tərəfindən təqib olunur. Təbii ki, insanın orqanı alış-veriş predmeti ola bilməz. Qohum donor olmasının əsas səbəbi də bu orqan ticarətinin qarşısının alınmasıdır. Təbii ki, bu ailə üçün bizə müraciət edən tamaşaçımız, izləyicimiz üçün bu ailə üçün ciddi bir faciədir. Xəstənin donoru olmaması yüzündən xəstə dünyasını dəyişib. Əslində bizim, bu, var, bizim... amma yəni onu qəbul etmir həkim. Həkim qəbul etmir deyə yanlış bir anlamdır. Həkim qəbul etmir deyə bir şey yoxdur. Bu, gərək qanunla tənzimlənmiş olsun. Bəs necə? Axı, biraz əvvəl mən qeyd elədim, orqan transplantasiya haqqında qanun var. Amma digər əməliyyatlar barəsində qanun yoxdur. Yeni yazılmış qanunda da qohum donoru olmayan xəstələr haqqında da bir maddə var. Həmin maddəyə görə etika komissiyası yaranacaq. Hüquqi cəhətdən qohumu olmayan donorlar təbii ki, transplantasiyadan mərkəzin göndərişi əsasında həmin etika komissiyası müraciət edəcək. Etika komissiyası biri hüquqşünas və psixologdan ibarət olmaqla müxtəlif ixtisaslı insanların birlikdə əmələ gətirdiyi bir komissiya olacaq. Həmin komissiya tərəfindən canlı qohum olmayan donor müzakirə olunacaq və komissiya nəticəsinə görə, etika komissiyasının qərarına görə əməliyyatın olar və olmamazlığına qərar veriləcək. Bilirsiniz, biz kənardan bu məsələyə baxıldığı zaman çox rahat və bəsit görünür. Amma biz hər gün bu problemlərlə yaşayırıq. Məsələn, bir az öncə mən veriliş gözlədiyim zaman mənə WhatsApp-a bir nömrə yazıldı ki, bəs şəxsiyyət vəsiqəsini göndərib, ehtiyacım var, qaraciyərimi satıram. Aha. Yəni belə faktlar da var. Bu faktların qarşısı yəni, alınsın belə, deyənə. Belə deyək, reklam xarakterli və qaraciyərimi satıram, böyrəyimi satıram xarakterli hətta bir neçə belə divar kağızına belə rast gəlmişəm hardasa ki, yəni, ki bu qanunla, hətta nömrəsini qoyub ki, mən satıram böyrəyimi. Bilirsiniz, bu qanunla qadağandır, cinayət işidir və eyni zamanda tibbi olaraq da etik deyil. Kiminsə orqanı satılsın və yaxud da kiminsə orqanı alış-veriş predmeti olsun. Biz həkimlər orada buna qarşıyıq, eyni zamanda şükürlər olsun ki, qanunumuz da buna icazə vermir. Və istədim biraz da danışaq, biz donor orqanlarının götürülməsi, hazırlanması, saxlanması və yaxud da daşınması ilə bağlı. Ümumilikdə, çünki bilirik ki, canlı insandan götürülən belə deyim, orqanın özünün də daşınması var, həmçində meyitlərdən götürülmə var və bu zaman hansı belə deyim də əsas məsələlərə diqqət yetirmək lazımdır? Gəlin belə, bir kərə biz müəyyən anlayışlara açıqlama verək, nəyin nə olduğu. Bizim son zamanlar müzakirə olunan və eyni zamanda qanunda dəyişikliyə bizi məcbur edən meyit orqanlarından istifadə edə bilməyimiz və icazə olmasıdır.
Meyit orqanlarından transplantasiya məsələsi. Əslində çox zaman mənə də suallar da olur. Bəzi mediada mən bunu eşidirəm, görürəm. Tez-tez belə çıxan xəbərlər var. Qəbristanlıqda qəbirləri açdılar, orqanları çıxartdılar, morqa girdilər, meyitləri yardılar, orqanları uğurladılar, satdılar, bilməm nə elədilər, filan elədilər. Bunların hamısı cəfəngiyyatdır, onu bir kərə biləsiniz. Bunun heç bir əsası yoxdur. Tibbi əsası yoxdur. Heç bir nə tibbi, nə elmi əsası yoxdur. Nə üçün? Əvvəla dünyasını dəyişmiş meyit orqanlarından orqanların alınması özü bir ciddi bir prosedurdur. Meyitlərdən orqanların alınması üçün həmin orqanı alınacaq şəxs üzərində, xəstə üzərində bir kərə beyin ölümü həyata keçmiş olmalıdır. Yəni orqanı alınacaq şəxsin beyni ölməlidir. Beyin ölümü ciddi bir diaqnozdur. Bugünə qədər beyin ölümü diaqnozu qoyulub da həqiqi beyin ölümü olan şəxsdən heç biri geri qayıtmayıb. Yəni beyin ölümü bərabərdir insanın bioloji ölümünə. Beyin ölümü harda həyata keçməlidir? Məsələn, avtomobil qəzası olub, yolun ortasında insan dünyasını dəyişib, orqanını almaq olarmı? Xeyir olmaz. Nəyə görə? Çünki şəxsin beyin ölümü həyata keçməlidir və beyin ölümü diaqnozu qoyulmalıdır ixtisaslaşmış tibb müəssisəsinin reanimasiya şöbəsində. Yəni xəstə reanimasiyada yatmış olmalıdır. Hər hansı bir səbəbdən avtomobil qəzası ola bilər, bu beynə qansızma ola bilər, müəyyən xəstəliklər keçirmiş ola bilər və xəstənin beyin ölümü diaqnozu qoyulmalıdır reanimasiya şöbəsində. İki mütəxəssis tərəfindən, bir reanimatoloq tərəfindən və nevropatoloq tərəfindən ayrı-ayrılıqda müəyyən müayinə üsulları, testlərlə diaqnozu qoyulmalıdır və yardımcı üsul olaraq əlavə radioloji üsullarda bu təsdiqini tapmalıdır. Beyin qan dövranın olmaması kimi diaqnozla təsdiqini tapmalıdır. Beyin ölümü diaqnozu qoyulduqdan sonra orqanların qorunması üçün xəstələrə xüsusi məhlullar verilir. Görürsünüz, nə bu da prosesdir. Və orqanların alına bilməsi üçün xəstəxanalarda hal-hazırda Səhiyyə Nazirliyi tərəfindən həmin proses həyata keçirilir. Hazırlıqlar gedir. Alına bilməsi üçün xəstəxanalarda orqan transplantasiyası koordinatorları olacaq. Həmin orqan transplantasiya koordinatorlarına xəstəxananın reanimasiya şöbəsi tərəfindən məlumat veriləcək. Bəs bizim reanimasiya şöbəmizdə filan yaşda, filan diaqnozda bütün tibbi parametrlərini daxil olmaq şərti ilə beyin ölümü xəstəmiz var. Beyin ölümü xəstəmiz var. Orqan transplantasiya koordinatorları lazımlı bütün hüquqi sənədləri tamamladıqdan sonra ailə görüşməsinə keçəcək. Görürsünüz nə qədər prosesdir. Hələ ki orqan transplantasiyasına söhbət gedmir. Ailə görüşməsi aparacaq. Ailə görüşməsi apardıqdan sonra əgər ailə orqanın bağışlanmasına razılıq verərsə, o zaman məlumat transplantoloq cərrahlara, yəni orqan transplantasiyasını edən həkimlərə məlumat verilir. Həmin həkimlər gəlib orqanların alınmasını əməliyyatxana şəraitində, steril əməliyyatxana şəraitində əməliyyat yolu ilə alır və həmin meydə zərər vurmadan dərisi estetik üsulla bağlanılır, tikilir və əməliyyat sonlandırılır. Ondan sonra isə müvafiq xəstəyə bu orqanlar köçürülür. Orqan transplantasiyası üçün orqanların alınması, meyitlərdən də orqanlar, beyin ölümü həyata keçmiş şəxslərdən, meyitlərdən orqanların alınması özü bir ciddi bir cərrahi əməliyyatdır. Bu dəqiqə biz respublikamızda, qonşu dövlətlərdə bir-bir xəstəxanaları gəzsək, bir-iki şəxs orqanların alınması əməliyyatı icra edə bilərəm deyər və ya deməz. Çünki orqanların alınması prosesi də təhsil görmüş və bu işin tədrisini almış insanlar tərəfindən həyata keçirilir. Çünki siz təsəvvür edin ki, orqan transplantasiyası nə dərəcədə incə və problemli bir əməliyyatdır. Orqanların alınması da bir ucub ciddi bir prosesdir. Çünki orqanları çıxartdığınız zaman elə bir şəkildə çıxarmalısınız ki, onun damarları, onun ən incə elementləri belə digər tərəfdə bərpa olunmalıdır və orqan öz fəaliyyətinə başlamalıdır. Aha. Və Mircəlal doktor, siz bir məqamı vurguladınız. İstəyirəm ora qayıdış eləyək. Dediniz ailənin razılığı alınmalıdır. Ailə üzvləri çoxdur. Kimin razılığı almaq lazımdır? Bizim əlimizdə olan qanuna görə 18 yaşı keçdikdən sonra insanlar özləri şəxsən bəyan eləməlidir. Orqanların bağışlayıram yoxsa yox.
İndi bu da işlənilir. Bu şəxsiyyət vəsiqəsi alındığı zaman mı olacaq, ya sürücülük vəsiqəsi mi alındığı zaman olacaq və yaxud da ki, ola bilər ki, mənim şəxsi fikrimdir, fin kodda, şəxsiyyət vəsiqəsi fin kodda bu şəxs tərəfindən qeyd oluna bilər. Yəni 18 yaşa tamamladıqdan sonra insan orqanlarını bağışlama hüququnu alır. Öz orqanlarını. Bəli. Ola bilər ki, qeydiyyatda qeyd eləyə bilər ki, mən öldükdən sonra orqanlarımın hamısını bağışlayıram və yaxud da ki, yalnız ürəyimi bağışlayıram. Əgər qeyd olunmayıbsa, ailə üzvlərinə kim icazə verir? Və yaxud da ki, bütün orqanlarımı bağışlayıram, ürəyimi bağışlamıram. Bu artıq şəxsin orqanını bağışladığını bəyan etmiş olması deməkdir. Bu işləm olduqda artıq beyin ölümü həyata keçdiyi zaman onun orqanları alına bilər. Bizim qanunumuza görə. Mənim şəxsi fikrimdir. Şəxs sağlığında orqanların bağışladığını bəyan etmiş olsa belə, ailənin birinci, ikinci dərəcəli üzvlərindən, qohumlarından razılıq alınmalıdır. Çünki bunun etik tərəfləri də var. Aha. Yəni, valideynindən, övladından, bacısından, qardaşından, belə deyim, bizim bəli həyat yoldaşı birinci dərəcəli qohumudur. Həyat yoldaşından bizim düşüncəmizdə desəm, axsaqqalından bunun razılığı alınmalıdır. Alınmalıdır. Mən şəxsən bunu belə düşünürəm. Şəxs sağlığında orqanlarının bağışlanmasından yazılı şəkildə imtina edibsə, beyin ölümü həyata keçdiyi zaman orqanlarının alınmasına bizim qanunumuz icazə vermir. Bəs əgər vətəndaş imtina edir, amma ailə üzvləri razılıq verir, bu zaman necə? Vətəndaş sağlığında yazılı şəkildə ölümdən sonra orqanlarımın bağışlanmasından imtina edirəm və yaxud da ki, orqanlarımı bağışlamıram bəyan etmişdirsə, hüquqi cəhətdən, artıq orqanların alınmasına bizim qanunumuz icazə vermir. Doğru qanundur, ədalətli qanundur. Yox, əgər şəxs sağlığında bağışlayıb və ya bağışlamaması haqqında hər hansı bir rəy bildirməyibsə, birinci, ikinci dərəcəli ailə üzvlərinin icazəsi alınaraq, bəli, qərar verərək orqanların alına bilər. Amma hər halda, yəni o özünün razılığını verməyibsə, onda ailə üzvlərində buna hüququ yoxdur. Bir mənalı. Aydındır. Bəs dinləyicimiz soruşur ki, elə əslində həmçinin cavab almış oldu bir növ sualına. Ölməmişdən öncə orqanlarımızı bağışlaya bilərikmi sualı var idi və cavabı eşitdim yazır bizə. Amma həmçinin onda bir soruşur ki, nə vaxtdan reallaşacaq bu qanun? 2022-ci il yanvar ayından bu qanun qüvvəyə minəcək. Aydındır. Söhbətimiz davam edəcək. 497-51-83-050-25-52-105 nömrəsində siz də bizim digər dinləyicilərimiz kimi qoşula bilərsiniz. Hörmətli dinləyicilərimiz, birazdan buradayıq. Sen farklısın.
insan və vətəndaş hüquqlarının və azadlıqlarının müdafiəsi. Hər kəsin qanunla qadağan olunmayan üsul və vasitələrlə öz hüquqlarını və azadlıqlarını müdafiə etmək hüququ var. Dövlət hər kəsin hüquqlarının və azadlıqlarının müdafiəsinə təminat verir. Azərbaycan Respublikasının Konstitusiyası 26-cı maddə. Telefon nömrəmiz 497-51-83. WhatsApp nömrəmiz 050-25-52-105. Bəli, hüququmuz var, davam edir hörmətli dinləyicilərimiz. Daha bir sualım var sizə, Əmir Cəlal doktor. Ümumilikdə canlı donorun hüquq və vəzifələri nədir? Çünki biz meyitdən dedik bir çox məqamları. Hüquq və vəzifələri nədən ibarətdir? Həmçinin canlı donordan donor orqanının götürülməsinə hər hansı bir məhdudiyyət qoyula bilərmi? Ümumiyyətlə, canlı donorlar qanunumuza görə 18 yaşını tamamlamış olmalıdır. Yəni, 18 yaşdan böyük olmalıdır canlı donorlar. Müraciət elədiyi zaman onun təbii ki, hər kəsin olduğu kimi canlı donorlarında özünə məxsus hüquq vəzifələri var. Bunun hüquqları nədir? Canlı donor müraciət elədiyi zaman əməliyyat edən həkimdən əməliyyat haqqında geniş məlumatın alınması, əməliyyatın fəsadları, əməliyyatın gedişatı, əməliyyatın gələcəkdə onun həyatına hər hansı bir mənfi və müsbət təsirini və s. bütün tibbi məsələlərinin verdiyi suallara cavablarını alma onun hüquqlarıdır. Yəni, transplantasiyadan qurub, məsələn, biz şəxsən transplantasiyadan komanda olaraq həm donorlarımıza, həm resipientlərə, yəni həm xəstələrə, həm orqanı verən şəxslərə əməliyyatın gedişatı barəsində, əməliyyatın ağırlığı dərəcəsində, fəsadları barəsində, ölüm riskinin nə qədər olması barəsində geniş bir şəkildə donorlarımıza və xəstələrimizə məlumat veririk. Birincisi, biz sözlü olaraq məlumat veririk, onların sözlü razılığını alırıq. Eyni zamanda xəstələrimizin və donorlarımızın özünün və ailəsinin razılığını aldıqdan sonra video çəkiliş edirik bütün bu danışığı və xəstəxana xidmətlərində yazılı şəkildə bütün bunların hamısını imzalayırlar. Ondan sonra biz xəstəni əməliyyata alırıq. Yəni donorlara və xəstələrin hər ikisinə geniş şəkildə əməliyyat haqqında məlumat verilir. Aha, aydındır. Və bir dinləyicimizin də sualı var. 60-61, bax, bayaq dediyimiz mövzuya toxunur dinləyicimiz. Əgər kimsə yazılı surətdə yazsa ki, mən dünyamı dəyişdikdən sonra orqanlarımı bağışlayıram, amma qohumlarıma müəyyən bir məbləğ ödənəcək, bu qanundur mu, bu var mı? Tamaşaçının verdiyi sualda da bir təzad var. Çünki tamaşaçımız deyir ki, sağ olsun verdiyi suala görə maraqlı sualdır. Deyir ki, mən yaşadığım zaman orqanlarımı bağışlamış olsam, aha, sonra da bunun qarşısında bir şey ödənilir mi? Aha, soruşur. Hər halda bağış varsa, bağışlamaq varsa, bunun qarşısında hər hansı bir maddiyyat olmamalıdır. Xeyr, elə bir şey yoxdur. Bu orqan bağışından söhbət gedir. Burada bağışlama təmənnasızdır və transplantasiya olunacaq şəxsə də təmənnasız şəkildə orqan köçürülür tibbi göstərişlər əsasında. Burada hər hansı bir ödənişdən söhbət gedə bilməz ailəyə. Aha. Və belə bir hal var. Əgər belə bir şey olmuş olsa, bu artıq orqan bağışı denilməz buna. Bu artıq orqan ticarəti olar, bəli. Və belə bir hal var. Ola bilsin ki, vətəndaş öz orqanlarını bağışlamaq üçün yazılı ifadə edir və deyir ki, mən öz orqanlarımı bağışlayıram, amma bir müddət keçir, deyir, yox, istəmirəm. İstədiyi zaman fikrini dəyişdirə bilər ki. Aha. Şəxs istədiyi zaman bu onsuz da onun rızasının olan bir şeydir. Bu könüllülük prinsipi əsasındadır. Dediyinizdə doğrudur. Məsələn, 18 biz şəxsiyyət vəsiqəsində əgər bunlar qeyd olunacaqsa, biz şəxsiyyət vəsiqəmizi neçə yaşımızda alırıq? O aldığımız yaşda 16, 17, 18 yaşında insanın düşüncəsi ilə, təbii ki, 40 yaşındakı insanın düşüncəsi eyni olmaz. Emosional bir düşüncə ilə də insan orqanı bağışlamağına hə və ya yox deyə bilər. Təbii ki, istədiyi zaman sağlığında fikrini dəyişdirmə hüququ da var onun. Aha, bəs məxfiliyin qorunması necə? Yəni donorun... Məxfili olacaq, o məxfi olmalıdır. Ona görə mən düşünürəm ki, bu dəqiqə konkret bir qərar yoxdur. Mən düşünürəm ki, fin kodda bu qeyd olunsa daha yaxşı olar. Çünki o hər kəsə açıq deyil, tibb müəssisələrinə və xəstənin özünə açıq şəkildə olacaq. Aha, və həmçinin heyvanlardan orqan köçürülməsi, həyata keçirilməsi var mı? Heyvanlardan orqan transplantasiyası qanunumuzda qadağandır. Bu fərqli istiqamətə gedib çıxa bilər. Buna ehtiyac da yoxdur, belə deyim sizə. Aha,
Və maarifləndirmə, məlumatlandırma biraz istərdim sahəsində keçid alaq. Çünki ola bilsin ki, insanlarımız bununla bağlı o qədər də məlumatlı deyillər. Məsələn, elə insanlarımız var ki, həqiqətən də öz orqanlarını bağışlanmaq fikrində deyillər. Yəni, düşünürlər ki, heç vaxt bunu etmərəm. Amma elə insanlar var ki, məsələn, mən öləndən sonra yararlı olum. Tərəddüd edir. Bu zaman onların maarifləndirilməsi... Bilirsiniz necədir? Mən fəaliyyət göstərdiyim müddət ərzində 2008-ci ildən müxtəlif televiziya kanalları vasitəsilə, istər özəl, istər dövlət televiziya kanalları vasitəsilə mütəmadi olaraq bu mövzunu ələ almışdıq. Və bu mövzumuzun bir parçası televiziya verilişlərində insanlarımızın ictimai sorğunun alınması idi. Aha, bəli. Sözün əsl mənasında insanlarımızın 70-80 faizi orqanlarımı öldüyüdən sonra bağışlayaram düşüncəsindədirlər. Bu rəqəm dəyişmiş də ola bilər. Çünki İşin əsr mahiyyətinə gəldiyi zaman bu rəqəm artıb və azalmış da ola bilər. Amma heç bir insanı orqanları niyə bağışlayırsan və yaxud da ki, niyə bağışlamırsan deyib insanları hər hansı bir şəkildə günahlandırmaq olmaz. Bu sərbəst bir qərardır. Bu könüllülük əsasında olan bir qərardır. Amma bunun başqa bir məsələləri də var. İnsanları maarifləndirdikdən sonra insanlar düşünürəm ki, böyük bir əksəriyyət bizim insanlar orqanlarını bağışlayar. Siz təsəvvür edə gətirin ki, bir insan dünyasını dəyişdikdən sonra ən azı 4-6 insan həyata qayıdır. 4-6 insana həyata qaytarırıq. Yəni bir insan dünyasını dəyişir, onun ürəyini, böyrəyini, qaraciyərini, ağciyərini, mədaltı vəsini tək-tək insanlara transplantasiya olunduğu zaman həmin insanlar həyata qayıdır. Bu özü həm savab işdir, həm də cəmiyyət üçün çox faydalı bir işdir. Bilirsiniz, hər hansı bir ailənin fərdi dünyasını dəyişdiyi zaman bu ailə üçün ciddi bir faciədir, ciddi bir travmadır. Amma orqanların bağışladığı zaman düşünün, kiminsə övladı dünyasını dəyişibsə, ürəyini bağışlayırsa, ürəyi kimdəsə döyünəcək, böyrəyi kimdəsə fəaliyyət göstərəcək və tamam, aydın məsələdir, bu insanın əzizi dünyasını dəyişib, ölüb, canı yanır, amma o bir tərəfdə canı yanacaq olan, canı yanma namizəd olan insanlar var. Onları həyata qaytarsa necə olar? Təbii ki, onları da ondan qurtarmış olur. Onların savabı da ona bəsdir. Dinimiz tərəfindən də buna icazə verilir ki, insan öldüydən sonra orqanların bağışlanması, transplantasiya olunması dinimiz tərəfindən də. Tək bizim deyil, bütün dinlər tərəfindən bu rəğbətlə qarşılanır, müsbət öz şeyini göstərir. Müəyyən insanlar arasında var, mənim də qarşıma çıxıb sual verən insanlar var ki, onların düşüncəsinə görə dünyaya tam gəlmişəmsə tam da qayıtmalıyam. Və dinimizdə də bu belədir. Orqanın bir hissəsi qaytar, kiməsə verilərsə, bu öbür dünyaya natamam gedər. Xeyr, bizi heç nədən var edən Allah bizi o dünyada da orqanlarımızı bərpa edər. Bir də biz öldüyümüz zaman biz fiziki olaraq o bir dünyaya getmirik ki. Fiziki olaraq biz burada qalırıq. Bizim bəli, bizim orqanlarımız, yəni toxumalarımız torpağın altında çürüyüb gedir. Hətta belə bir deyim də var. Bizim orqanlarımıza bu dünyada ehtiyac var. O dünyada ehtiyac yoxdur orqanlarımıza. Yenə qeyd edəcəm, bütün dinlər də bunu dəstəkləyir. Bütün dinlər də insanın yaşatması fikrini, ideyasını dəstəkləyir. Hətta Quranda Maide surəsi 32-ci ayədə bir insanı yaşatmaq, bəşəriyyətdə olmuş bütün insanları yaşatmaq qədər savabdır. Belə bir ayədə var. Yəni, bu deməkdir ki, yəni orqan transplantasiyasını, orqan öldüydən sonra orqanların bağışlanmasını bütün qanunlar və bütün dinlər dəstəkləyir. Və biz bayaq bu mövzunu müzakirə etdik və həmçində siz dediniz qaraciyərlə bağlı. Bir dinləyicimiz yenə 25-20 bizə yazır ki, qaraciyərin neçə faizi köçürülsə, birinci şəxsin yaşam müddəti nə qədər olar və yaxud da yəni neçə faiz köçürülməlidir sualıdır. Həmçinin sağ və ya sol böyrəyin hansı biri köçürülərsə, birinci və ikinci şəxsin yaşam müddəti daha çox olar. Birinci şəxs köçürən, ikinci şəxs isə qəbul edən nəzərdə. Belə deyim sizə, qaraciyər transplantasiyasının qaraciyərin hansı payının və hansı miqdarının alınması xəstənin yaşından və çəkisindən asılıdır. Ümumi olaraq, əgər xəstə böyük insandırsa, donordan qaraciyərin sağ payı götürülür, yəni təxminən yarıya yaxın hissəsi. Əgər xəstə uşaqdırsa, qaraciyərin sol hissəsi götürülür, kiçik bir paydır bu. Əgər xəstə körpədirsə, yəni məsələn bizim şəxsin dediyimiz 7 aylıq ən kiçik körpəmiz, 7 aylıq uşaq eləmişdi biz əməliyyatını, onun sol payının ən kiçik hissəsi götürülür qaraciyərindən. Əgər
götürülür və bu hissə dediyim kimi ay yarım müddətində tamamilə bərpa olub gəlir. Donor əməliyyatının, qaraciyər donor əməliyyatının donorun gələcək həyatına hər hansı bir şəkildə mənfi təsir yoxdur. Böyrəklərdə isə sağ və ya sol böyrəyin götürülməsi heç bir fərqi yoxdur. Bu artıq situasyon qərarıdır, yerində qərar verilir. Bu artıq anatomik yerləşməsinə görədir, damarların sayınadır, böyrəyin quruluşuna görədir. Təbii ki, ən sağlamı, ən yaxşısı donora qalmalıdır bir mənul olaraq. Amma dediyim kimi, sağ və ya sol böyrəyin götürülməsinin heç bir əhəmiyyəti yoxdur. Aha. Yetər ki, donor əməliyyatı, həm qaraciyər, həm böyrək donor əməliyyatı daha güvənli bir şəkildə həyata keçirilsin, donora zərər vurulmasın. Donor olmaq, yəni qaraciyərin bir hissəsini və yaxud da ki, böyrəyin birini verilmə əməliyyatı donorların gələcək həyatına hər hansı bir mənfi təsiri yoxdur. Çox soruşulan suallardır, bizdən məndən soruşurlar. Onların fizik işinə, əql işinə, ailə qurmağına, övlad olmağına, dünyaya övlad gətirməyinə, səyahət eləməyinə, hər hansı bir şəkildə onun cəmiyyət içərisində fəaliyyətinə mənfi təsiri yoxdur. Aha. Və biz bayaq meydlərdən götürülən orqanlardan danışdıq. Ümumilikdə, yəni vətəndaşın neçə gün müddətində ölməsi lazımdır ki, dediniz ki, beyin ölümü diaqnozu, ondan sonra neçə müddət keçəndən sonra da reanimasiya şöbəsində. Reanimasiya şöbəsində yatan xəstələrin hamısına donor kimi baxılmır. Yəni donor gözü ilə baxılmır. Aydındır. Beyin ölümü həyata keçdikdən sonra beyin ölümü hansı müddətə qədər artıq götürə bilərik? Artıq orada saatlardan söhbət gedir. Aha. Beyin ölümü həyata keçən şəxsin bir neçə saatdan sonra ürək fəaliyyəti və digər orqanların fəaliyyəti dayanacaq deməkdir. Aha. Ona görə burada artıq vaxt itirmək olmaz. Artıq burada zamana qarşı yarış gedir. Beyin ölümü diaqnozu qoyulduqdan sonra maksimum bir neçə saatdan tutmuş bir neçə günə qədər şəxs mövcud ola bilər. Yəni, yaşamaq demək olmaz ona, mövcud ola bilər. Qeyd elədim ki, beyin ölümü bərabərdir bioloji ölümə. Beyin ölümü qoyulduqdan sonra artıq onun orqanlarından istifadə olunmayacaqsa, süni tənəffüs aparatında və yaxud da ki, dəstəkləyici cihazda saxlamanın da elə bir mənası yoxdur. Aha. Və biz dedik ki, belə deyək, orqanların satılması, reklam, bununla bağlı reklamlar filan, bunlar hər biri qadağandır təbii ki. Bu ticarətə bağışlanma deyil. Amma bəs orqana ehtiyacı olan şəxs bu məlumatları hardan ala bilər? Orqana ehtiyacı olan şəxs transplantasiya olunmuş mərkəzlərdə həmin qanunda o da var. Yeni qanunda artıq o da işlənilir. Orqan transplantasiyasına ehtiyacı olan şəxs evində oturmayacaq, tibb müəssisəsinə müraciət edəcək, transplantasiya olunan tibb müəssisəsinə müraciət edəcək, onlar reyestri tutulacaq. Reyestri tutulduqdan sonra orqan transplantasiyası koordinasiya mərkəzi tərəfindən bu reyestr onlayn daimi mütəmadi olaraq nəzarətdə olacaq. Meyit orqanı çıxdığı zaman müvafiq donor orqanı xəstəyə sistem üzərindən paylaşdırılacaq. Aha. Və dinləyicilərimiz, təşəkkür edən dinləyicilərimiz var mövzu ilə bağlı, həmçinin sizin cavablarınız üçün, izahlarınız üçün. Və belə bir hal da var. Bir dinləyicimiz də belə bir sual yazıb ki, uşağın orqanları böyük adama köçürülə bilərmi ya da əksinə? Canlı donordan söhbət gedirsə, canlı donorun yaşı 18-i tamamlamış olmalıdır. 18 yaşı tamamlamamış canlı donordan orqanlar alınmaz. Əgər meyid orqanıdırsa, beyin ölümü həyata keçibsə, uşaqlardan orqan götürülməsinə icazə verilir valideyninin razılığı ilə. Aha. Və bir də son sualım olacaq sizə, çünki vaxtımıza çox az qalıb. Xarici ölkələrdən, xarici vətəndaşların orqanlarının bizim vətəndaşlara köçürülməsi ilə bağlı. Hal-hazırda düzdür, orqan deyil o, toxumadır. Gözün buynuz qışası müxtəlif xarici dövlətlərdən ölkəmizə gətirilir və bir neçə xəstəxanada gözün buynuz qışası transplantasiya əməliyyatı icra olunur. Amma bu biraz mənə görə belə sofistik bir şeydir. Çünki heç bir dövlət öz xəstəsinin ehtiyacı olduğu orqanı, məsələn, ürəyi, qaraciyəri belə kimsəyə verməz. Bizim özümüzdə olmalıdır. Biz ona ümid eləməməliyik. Meyit transplantasiya proqramını öz ölkəmizdə qurmalıyıq. Öz ölkəmizin vətəndaşları, öz ölkəsinin vətəndaşına həm yerlisinə orqanı bağışlamalıdır. Həmçinin o şəkildə sağlamlıq olur. Genetik kodlaşma deyilən bir məqam var ki, hansı ki biz hər birimiz azərbaycanlıyıq və bu torpağın yetirməsi deyə bilərik. Sizə təşəkkür edirəm. Yəni əslində mövzu çox genişdir, suallarımız da var, amma artıq verilişimizi yekunlaşdırmaq məcburiyyətindəyik. Yəqin ki bu mövzuya yenidən qayıdış edəcəyik, çünki qanunvericiliklə bağlı yeniliklər bizi gözləyir və qəbul olunan kimi də təbii ki yenidən sizi burada görmək ümidi ilə yavaş-yavaş sizinlə də sağollaşırıq və hörmətli dinləyicilərimiz,
dinləyicilərimiz, xatırladım ki, bugünkü qonağımız tibb üzrə fəlsəfə doktoru, ümumi cərrah, cərrah transplantoloq, Mərkəzi Gömrük Hospitalının cərrahiyyə və orqan transplantasiyası şöbəsinin müdiri doktor Mircəlal Kazımi idi. Biz isə bu gün elə insan orqan və toxumalarının donorluğu və transplantasiyasından danışdıq. Bu hüququ olan şəxslər barədə məlumat verməyə çalışdıq. Təbii ki, qanunvericilikdə dəyişikliklər baş verəcək dediyim kimi və əgər bu hal baş verərsə, həmçinin dinləyicilərimizin istəyindən asılı olaraq bu mövzuya yenidən qayıdış edəcəyik. Bugün isə verilişimizi artıq yekunlaşdırırıq və hər zaman deyirik ki, hüquqlarınızı bilin, ən əsası isə vəzifələrinizi yerinə yetirin ki, hüquqlarınız pozulmasın və sağlamlığınızın qədrini bilin deyirik. Çünki nəzər yetirin, baxın, gözünüz, ürəyiniz, böyrəyiniz, hamısı sizə, belə de, üzərinizə nə, yəni, yaşamaq üçün sizə nə lazımsa Allah onun hamısını sizə pulsuz artıq bağışlayıb. O bağışlamaq, yəni digər həyata həyat vermək istəyirsinizsə, siz də bundan çəkinməyin. Düşünürəm ki, əgər məsələn biz bu həyatda olmayandan sonra başqa bir insana yardımımız dəyəcəksə, ürəyimiz kimisə ürəyində döyünəcəksə, ona həyat bəxş eləyəcəksə, böyrəyimiz, gözlərimiz kimisə işıq olacaqsa, niyə də olmasın? Gəlin, belə deyək, biraz burada ürəyə açıq davranaq deyə çağırış edirəm dinləyicilərimizə. Sizə çox təşəkkür edirik. Mən təşəkkür edirəm sizə. Unutmayaq ki, bizim özümüzün də bu orqanlara ehtiyacımız ola bilər. Özümüzün və əzizimizin. Sizə təşəkkür edirəm. Çox maraqlı mövzu oldu. Mənim üçün də yenilik oldu sizinlə görüşmək. Çox təşəkkür edirəm sizə. Və hörmətli dinləyicilərimiz, daha gözəl günlərdə görüşək diləyi ilə sağollaşırıq sizinlə. Studiyada müəllif, verilişin müəllif aparıcısı Əfsanə Nəcəfov idi, rejissorumuz bizim Elnurə xanımımız və sizin bizə mesajlarınızı, həmçinin zənglərinizi belə çatdıran Gülarə Zahid qızı idi. Daha gözəl günlərdə görüşmək diləyi ilə. Hələlik.